Bilirsiniz ki, iki gün önce Tavuş bölgesinden Rusya xüsusi xidmət orqanlarının casusu Baqrat Qalistanyanın başçılığı altında paytaxt İrəvana karşı bir yürüyüş təşkil olunub. Məqsəd ondan ibarətdir ki, İrəvana qədər olan bütün bölgələrdən insanları cəlb etmək və bu kütləviliklə paytaxt İrəvana daxil olmaq və paytaxt İrəvanda da öz tərəfdarlarını toplamaqla Azərbaycan-Ermənistan arasındakı delimitasiya prosesini pozmaq və Paşinyan hökumətini devirməkdən ibarətdir. Yəni bu, səfər öncəsi Nikol Paşinyana qarşı bir təzyiq mexanizmidir ki, bu görüşdə, yəni Putin-Paşinyan görüşündə Rusiyanın mövqeləri daha güclü olsun. Və bu Paşinyanın bu qərarı, yəni KTMT-nin maliyyələşdirilməsi məsələsinin dayandırılması dolayısıyla Rusiyaya verilən bir cavabdır. Və paralel olaraq görüş öncəsi bir də Nikol Paşinyan konkret açıqlama verdi ki, Rusiya Ermənistana müttəfiq kimi deyil, sülh məramlı kimi gəlmək istəyindədir. Sülh məramlı olmaq dolayısıyla müharibə şəraiti deməkdir. Çünki yalnız müharibə olduğu yerlərdə sülh məramlılara ehtiyac olur. Yəni dolayısıyla Nikol Paşinyan işarə etdi ki, Rusiya hələ də Azərbaycan və Ermənistan arasındakı bu müharibədə və bu münaqişənin davamiyyətində maraqlıdır. Və paralel olaraq bir də bəyan etdi ki, əgər bundan sonra Ermənistan hökuməti və cəmiyyətini aşağılayacaq Rusiya televiziyalarında verilişlər gedərsə, Rusiya bütün televiziyalarının translasiyası dayandırılacaq. Yəni bu faktların qarşılıqlı təzyiq mexanizmlərinin və bu cür cavabların verilməsi faktı da göstərir ki, Rusiya-Ermənistan münasibətləri yetərincə gərgindir və bu dövlət başçıları arasında görüş sadəcə iqtisadi maraqlar kontekstində müəyyən anlaşmadan başqa digər sahələrdə irəliyə doğru bu münaqişələri, bu toqquşmaları, bu məsafəni yaxınlaşdırmaq mümkün olmayacaq.